Realdasız bugün 8 qazi yüksək texnologiyalı protezlərlə artıq təmin olundu və qeyd edim ki, bugünə qədər 33 qazi son nəsil protezlər təmin olunub. Elə hazırda mənim yanımda Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin İdarə Heyətinin sədri müavini Elxan Əzizov var. Elxan müəllim, bir daha xoş gördük sizi. Salam. Bugün artıq 8 qazimiz yüksək texnologiyalı protezlərlə təmin olundu. Bundan sonra bu istiqamətdə hansı işlər aparılacaq? Bildiyiniz kimi, 2-ci Qarabağ müharibəsi iştirakçıları Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən hərbi əməliyyatlarda xəsarət alan, yaralanan, kontuziya olunan bizim hərbiçilərimiz Cənab Prezidentin tapşırığına əsasən intensiv şəkildə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən protez vasitələri ilə və ümumən müxtəlif rehabilitasiya vasitələri ilə təmin edirlər. Bugün qeyd edilir ki, artıq 33-cü nəfərdir, müasir protezlə təmin olunur. Bu, aşağı ətraflardır. Aşağı ətraflarında travma alan qazilərimizdir. Yəni, gördüyünüz kimi, hal-hazırda da o proses gedir. Məlumat üçün deyim ki, ümumiyyətlə bizdə planda 50 nəfər də növbədə var. Onlar üçün də hazırlıq işləri görünür. Müasir protezlərlə təmin olunmaq. Yəni, burada xüsusi nəyə görə vurgulayıram müasir protezlə? Yəni, bu protezlərin əvvəlki protezlərdən fərqi çoxdur. Həm funksionallıq baxımından, həm bizim fikir versus istifadəsi baxımından daha qazilərimizin gündəli həyat şəraitinə qayıtmaq üçün daha əlverişlidir, daha unikal xüsusiyyətlərə malikdirlər. Gördüyünüz üçün bunun hər birində bizim həkimlərimizin, bizim ustalar, bu sahədə çalışan texniklərimizin böyük əməyi var. Bu hamısı bunlar bizdə düzdür, Almaniyanın müasir şirkətindən sifariş olunur bunların ehtiyat hissələri, amma tamamilə qurulma və burada qazilərimizin istifadəsinə verilməsi işini bizim ustalarımız burada məşğuldur, bizim mərkəzimiz bu işdən məşğuldur. Hər birinə fərdi yanaşılır. Bunlar tələb edir individual, çünki insanın həm aldığı xəsarətdən asılı olaraq, həm onun belə deyə, onun orqanizm bədəninin anatomik göstəricilərinin uyğunluğu baxımından hər birinə fərdi yanaşma tələb olunur. Hər birinin üzərində bir neçə dəfə aylarla iş aparılır. O, bir neçə dəfə bundan ölçülər götürülür, müvafiq ehtiyac olanda müalicə proseduru aparılır. Yenə də o bizim rehabilitasiya müəssisələrimiz tərəfindən həmin xidmətlər göstərilir. O tam uyğunlaşandan sonra və tam əmin olunandan sonra ki, bu onun istifadəsi üçün tam əlverişlidir, rahatdır, o artıq onun istifadəsinə verilir. Gələcəkdə bizim ümumiyyətlə bu işdə, təbii ki, ölkə başçısının tapşırığından intensiv şəkildə yenə də davamlı olaraq işlər görüləcəkdir. Təşəkkür edirəm İlxan müəllim ətraflı məlumata görə. Qeyd edim ki, müsahibim Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin İdarə Heyətinin sədri müavini İlxan Əzizov idi. Biz onunla qazilərin protezə təmin olması barədə müzakirə etdik. Bir daha xatırladım ki, bugün aşağı ətraflara amputasiya olunmuş 8 qazi yüksək texnologiyalı protezlərlə təmin olundu və işlər bundan sonra da davam etdiriləcək. Mənim Acaqlarım bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.